təbii sərvətləri talandı, istismar olundu. Tikililəri, kəndləri dağıdıldı. 2020-ci il oktyabrın 25-də Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusu Qubadlıda yenidən üç rəngli bayrağımızı dalğalandırdı. Yüksəklikdən seyr etdikcə nağıllar aləmini xatırladırdı Qubadlı. Baxdıqca baxmaq, gördükcə görmək istəyirdi insan. Rayonun adı Sasanilər dövrünə dayanır. Ərazidə aparılan qazıntılar zamanı 488-531-ci illərdə yaşamış Sasani Şahı 1-ci Qubadın adına zərb edilən gümüş sikkələr tapılıb. Güman olunur ki, Qubadlı məhz 1-ci Qubadın adı ilə əlaqədar Qubadlı adlanıb. Lakin digər mənbələrdə bu ərazilərdə insanların daha qədimdən yaşadığı müəyyənləşir. Başarat kəndi yaxınlığında Alban məbədi, Boynakər dəmirçilər və Gürcülü kəndindəki türbələr, Dondarlı məscidi, Qəbirüstü qoç heykəllər, Məmər kənd məscidi yurdun qədimliyindən danışır. Qubadlı rayonu 1933-cü ildə təsis edilib. Ərazisi 802 kvadrat kilometr olan rayon iki dəfə 1937 və 63-cü illərdə Zəngilanla birləşdirilib. Lakin çox keçmədən yenidən ayrıca rayon statusu alıb. Qubadının 13.200 hektar sahəsi meşəlikdir. Buradakı flora və faunanı qorumaq üçün 1969-cu ildə yasaqlıq yaradılıb. Addım-addım gəzdikcə gözəl yurdun azadlığı uğrunda canından keçən igidlərimizin ruhu da sanki mənimlə birgə dolaşırdı Qubadlını. Ömrün zillətini illər alıbdı. Mahir oğru kimi bir-bir çalıbdı. Təkcə sən verdiyin vüqar qalıbdı. Hüzuruna başı uca gəlmişəm. Qubadlının azadlığı uğrunda canından keçən şəhidlərimizin, bu torpaqlarda döyüşən igidlərimizin və qazilərimizin sayəsində biz 27 ildən sonra Qubadlıya başı uca məğrur qayıda bilmişik. Rayon mərkəzindən keçən adı dillər əzbəri olan heyrətamiz Bərquşat çayı Qubadlıya məxsusi gözəllik verir. Buz bulaqlardan mənbəyini götürən Bərquşat və Həkəri çayları Qubadlıya xüsusi gözəllik verməklə yanaşı, burada kənd təsərrüfatının inkişafında da mühüm rol oynayıb. Buz bulaqlar, şəlalələr, qara gözlü əliklər, xınalı kəkliklər Qubadlını təbiətin bəxş etdiyi bir inciyə çevirir. Meşələrin sərin suların dadlı, qəlbin qartal kimi uçur Qubadlı. Meşələrin sərin suların dadlı, qəlbin qartal kimi. Qızıl balıqların ölməz yatağı Bərquşat çayını göstərir hamı. Çoxların torpağa aparıb tanrı, nəbinin izləri var Qubadlıda. Həkəri çay sahilində yerləşən Qubadlının ən böyük kəndlərindən xanlığa yola düşdük. Təbiət gəl-gəl deyir. Allahın bəxş etdiyi havanı, suyu, dağları, çayları apara bilməzdi mənfur düşmən. Həkəri çayının sahilində Qubadlının ən böyük kəndlərindən olan xanlıqdayıq. Xanlıq sözünün mənası xana məxsus mülk deməkdir. Əvvəllər xanlıq Qarabağ xanı Pənahəli xanın oğlu Mehrəli bəyin malikanəsinin adı olub. Sonradan bu ərazidə salınan kənd də eyni adı daşıyır. 27 il düşmən işğalında qalan sahibini, övladlarını gözləyən Qubadlının kədəri səssizliyindən sezilirdi. İllərlə dərd çəkən insana bənzətdim bu diyarı. Uca dağların başındakı qar saçlarını ax salmışdı. Dupduru Bərquşat və Həkəri isə sanki Qubadlının gözyaşıdır. Hava qaraldığı üçün Qubadlıda çəkilişlərimizi yekunlaşdırırıq. Bugün erməni vəhşiliyinin səbəb olduğu xarabalıqları görmək insanın qəlbində hüzün yaradır. Amma bu torpaqlarda olmaq ondan da böyük sevinç bəxş edir. İndi Qubadlıda yeni dövr başlayır. Bacasından tüstü çıxan nənələrin həyətdə kündə salıb yuxa yaydığı evlərdə qonaq olacağımız günlər də uzaqda deyil. Havasına, torpağına, suyuna canım qurban Azərbaycan. Vüsal Qurbanov, Əjdər İbrahimov, ATV Xəbər üçün xüsusi olaraq Qubadlıdan.